Bu il 270 illiyini qeyd edən Şuşa daha bir mühüm beynəlxalq tədbirə ev sahibliyi edir. Şuşa Türk biznes forumu yeni əməkdaşlıqlara cığır açması baxımından əhəmiyyətli hesab olunur. Əhəmiyyətli şəxsləri bir araya toplayan forumda gələcək əməkdaşlıq üçün vacib olan mühüm məsələlər barədə artıq razılıq əldə olunub. Əməkdaşlarımızın Şuşadan hazırladığı və sujeti təqdim edirik. 16 sentyabr Şuşa. Türk dilli dövlətlərin mədəniyyət paytaxtı bu gün təşkilata üzv 4 eləcə də bir müşahidəçi dövlətdən olan və müxtəlif sahələrdən önəmli şəxsləri bir araya topladı. Forum təkçi türk dinli ölkələri bir məkana toplamaqla deyil, eyni zamanda yeni əməkdaşlıqların əsasının qoyulması, Qarabağda investisiya qoyuluşunun təşviq edilməsi baxımından önəmdə daşıyırdı və yeni əməkdaşlıqlara cığır açdı. Da. Ancaq bu barədə bir qədər sonra mühüm olan Qarabağda bu günədək görülən işlərdir ki, təkçi kənd təsərrüfatı sahəsindən danışacağuq olsaq. İstilardan əvvəlki dövrdə Qarabağ bölgəsinin böyük aqrar potensialı olmuşdur. Ötən illər ya bu illəri işfaldan azad olunmuş torpaqlarda 50 min hektar sahədə yağlıq və faizlıq əkin işləri aparılıbdır. Nazirlik tərəfindən ötən il ilk dəfə Kəlbəcə və Laç bölgələrində qoyunçuluq və arıcılıq təsərrüfatlarının köçürülməsinə dair pilot layihə həyata keçirilibdir. Türk dövlətlərinin əməkdaşlığı isə daha da genişləndiriləcək. Artıq birgə sərmayə fondunun yaradılması üzrə işlər yekunlaşmaq üzrədir. Türk dövlətləri təşkilatının baş katibi Bağdad Amreyevin sözlərinə görə noyabrda Türk dövlətlərinin növbəti sammitində prezidentlər səviyyəsində fondun rəsmi açılışı olacaq. Ancaq digər mühüm bir yenilik də var. Mı deqovarilis už gotov podpisaniyu Sağavşeniya, uproshcheniya tamozhnykh protsedur mezh nashimi. Biz gömrük keçidinin sadələşdirilməsi ilə bağlı saziş imzalamaq üzrəyik. Bu gömrük işlərini asanlaşdıracağı üçün vacib sənəddir. Bundan başqa türk ölkələri arasında azad ticarət rejiminin yaradılmasına hazırlıq gedir. Hazırda buna çalışırıq. Avropa İttifaqı bu prosesdən uzun illər əvvəl keçib. Əminəm ki, biz də buna gələcəkdə nail olacağıq. Qarabağ istəyə yeni biznes layihələrinin həyata keçirilməsi və investisiyaların cəlb edilməsinə hər zaman açıqdır. İstər yerli, istərsə də əcnəbi iş adamları bundan yararlana bilər. Bu günə qədər 1300-ə yaxın müraciət müvafiq formaya uyğun qeydə alınmışdır. Onların onların da 460-dan çoxu xarici müraciətlərdir ki, 40-a yaxın ölkəm daxil olmaqla geniş coğrafi dairəni əhatə etmişdir. Xarici müraciətlərin yarıdan çoxu türk dövlətləri, təşkilatına üzv və müşahidəçi ölkələrin payına düşür. Əvvəldə də vurğuladığımız kimi forum mühüm işbirliklərinin qurulması ilə də yadda qaldı. Belə ki, Qırğızıstan Ticarət və Sənaye Palatasının şurası eləcə də Azərbaycanın sahibkarlar təşkilatları Milli Konfederasiyası arasında Azərbaycan-Qırğızıstan biznes şurasının yaradılması haqqında saziş imzalanıb. Bundan başqa Özbəkistan sahibkarlığının inkişafa agentliyi ilə Kiçik və Orta Biznesin inkişafa agentliyi arasında birgə tədbirlərin həyata keçirilməsinə dair yol xəritəsi təsdiq olunub. Əməkdaşlıq özəl sektoru da əhatə edəcək. Hürö Əliyeva, Nərmin Qız, Rizvan Əkbərli, İTV xəbər